ümumiyyətlə istər salavat olsun, istər adi dua edərkən, məsələn dua edərkən duadan sonra əllərin üzə çəkilməsi olsun, bu əslində bidət əhlinin şuarıdır. Bu bidət əhlinin şuarı olub. Və bu barədə Peyğəmbər sallallahu aleyhi və səlləmdən bəzi hədislər gəlib, zəif hədislər ki, Ayşə anamız deyir ki, Allah Rasulu dua üçün əllərini qaldırdı mı, üzünə çəkmədən aşağı salmazdı. Aydındır? Yox. Yəni, belə bir hədis gəlib. Amma hədis səhih deyil. Doğru deyil. Hədis doğru deyil. Yəni, Peyğəmbərin belə etdiyi isbat olunmuyub. Təsdiqlənməyib. Sübut olunmuyub ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə bir şey edib. Bu bir. İkincisi də ki, belə əməl etmək adətən, xüsusən də indiki zamanda, xüsusən də o formada, yəni məsələn, Peyğəmbərin adını çəkəndə salavat, məsələn, əli üzə çəkmək, bu bidətdir. Yəni, bunun dində heç bir əsli yoxdur. Dinlə deyilməli. Bəli. Yəni, təsəvvürlə, bayaqdan Allah Rasulunun adını nə qədər çəkirik? Və deyəndə deyirik ki, sallallahu aleyhi və səlləm. Bu salavatdır da, yəni Peyğəmbərə dua edirik. Biz hər dəfə Allah Rasulun adını çəkəndə əlimizi üzümüzə çəkmirik ki, iki əlinə və bir əlinə. Bu elə bil ki, yəni, bidət əhlinin əməllərindəndir. Hətta gülməli ondadır ki, o bizdə cahil şiyələr, cahil mollalar özləri öz aralarında ayrıblar. Şiyə mollaları ilə sünni mollaları. Deyir, məsələn, oturur yas yerində, deyir, molla kimlərdəndir? Cahillər öz aralarında, belə görmüşük də, deyir, kimlərdəndir? Yəni, sünnidir yoxsam şiyə, o da deyir, salavat çəkəndə deyir, bilinəcək. Əgər deyir, iki əlinə çəksə, tutaq ki, sünnilərdəndir, bir əlinə çəksə, nə bilim, şiyələrdəndir, hə. Batil şeylərdir. Elə bir ki, səhv edəmsən, Peyğəmbər salsa olmadı, yəni əllərin ürəklərinə qoyulur. Yəni, bu bəsidir. Bunlar hamısı bidətlərdir. Hamısı bidətlərdir. Salam aleyku eləyəndə, əli ürək. Yox, ehtiyac yoxdur. Ümumiyyətlə, belə deyək də, biz Allahın dininə qarşı Allah Rasulunun əshabından daha qeyrətli deyilik. Biz Allah Rasuluna qarşı Allah Rasulunun əshabından daha sevimli deyilik. Bu şeyləri heç bir sahabə eləməyib. Heç bir tabiin eləməyib. Məsəb imamları eləməyib. Bu sonradan tutaq ki, hansısa əsrdə, hansısa yerdə, kiminsə və kimlərinsə hansısa təriqətin ortaya çıxartdığı bidətdir və belə o təriqət vasitəsilə yayılıb, məsələn, tutaq ki, gəlib bizə də çıxıb. Ümumiyyətlə, bidətlərin, xüsusən də bu, belə deyək də, sünnülərin içərisində, indi ümumən sünnülər deyək, sünnülərin içərisində bu ibadətlərlə əlaqəli o bidətlər var, ha? Bu bidətlərin əksəriyyəti Osmanlı xilafətində çıxıb. Bəli. O da səbəb nədir? Çünki Osmanlı xilafəti də elə bil ki, bu sufi təriqətləri yox idi. Sufi təriqətlərinin belə ən yüksəkdə olan vaxtları idi. Və bu bidətlər hamısı da sufi şeyxləri tərəfindən ortaya çıxarılan bidətlərdir. Çünki sufi təriqətlərində sünnətə tabi olmaq anlayışı deyilən bir şey yoxdur. Onlarda nədir? Şeyxdir və şeyxin müridləridir. Və şeyx özündən ibadət növləri çıxarır. Bu qaydadır. Bütün sufi təriqətlərində belədir. Özündən ibadət qaydaları çıxarır. Məsələn, deyir ki, məsələn, bizdə sünnətə uyğun səhər-axşam zikirləri yoxdur. Məsələn, bu özündən qayda çıxarır ki, tutaq ki, və müridləri arasında da bölür. Və belə təriqətlər var ki, misal üçün,
birinci pillədə olanlar, ikinci pillədə, üçüncü, yəni daha yüksəkdə olanlar, təzə başlayanlar və hərəsinin öz proqramı var. Bunu hamısını kim eləyir? Həmin şeyx cızır, həmin şeyx yazır. Yəni, ümumiyyətlə, sufilərdə tək təriqət, şeyx, mürid demirəm. Hətta bu gündə, adi bu məscid imamları var, ha. Təsəvvürlə qardaş, mən özüm, yəni uşaqlığımda bu hənəfilərin, sufilərin içində olanda şəhidlər məscidində gedirdim, gəlirdim. İndi məsələn yadıma salanda sən elə qəribəliklər görürdük ki, məsələn məscidin imamıdır. Tutaq ki, otururdu ki, həmən cümədə nə eləyim, təzə bir maraqlı bir tema çıxarım ortaya ki, cəmaata maraqlı gəlsin. Qeyri-adi bir şey olsun. Məsələn, minbərə elə bir formada çıxım ki, bir yenilik olsun da. Nə eləyim, məsələn, hər addımı atanda baxım göyə, barmağımı qaldırım, nəsə 10 dəfə salavat deyim. Eləyir də, eləyir də. Axşam fikirləşir, səhər də eləyir. Yəni, biz bunu görmüşük, belə canlı. Daha mötəbər imam sayılırdı o. Hə, o daha, biraz belə, yəni, məsələn, avam da nə deyir, deyir, o, buna baxıyor, ney nədir? Heç yanda görmədiyimiz şeyi eləyir. Yəni, onlarda yəni, sünnət anlayışı, bidət anlayışı yoxdur. Nə istəyirlər? Məsələn, tutaq ki, fikirləşirlər ki, bu bidətlər bəs necə çıxıb? Osmanlıların xilafətində gördülər ki, cəmaat fərz namazlarını qılırlar və çıxıb gedirlər evə. İndi imamın sözü ola bilər, nə isə bir dərs, nə isə bir şey. Yəni, bu necə eləyək ki, cəmaatı bu məsciddə bir az saxlaya bilək namazlarda. Elə fərzi qılıb çıxıb gedir. Əslində, sünnətə əməl edirik. Çünki sünnə namazını evdə qılmağın özü sünnədir. Hə, yaxşı, nə eləyək? Bu, namazdan sonra zikirlər yoxdur. Bunu salaq fərzlərdən sonraya və cəmaat şəklində eləyək. Məqsəd, cəmaatı məsciddə saxlamaq. Bir dənə bu əməldə indi bir hesablasaq, bir 10-15 dənə bidət var. Bir dənə bu hadisədə xırdalığına geçsə 10-15 dənə bidət çıxaracaqsan. Tutaq ki, cümə günü 2 dənə azan. Ehtiyac olsa şəriətdə əsli var. Osman radiyallahu anhunun xilafəti dövründə olub bu. Amma necə olub? Hər 2 azan arasında 2 saat, 3 saat vaxt olub. Amma indi sahabənin, Osmanın etdiyini, o şəkilini götürüblər, mahiyyət itib. Mahiyyət itdiyinə görə də o boşluğu doldurmaq lazımdır axı. Birinci azanla ikinci azan arasında 10 dəqiqə vaxt olur. Ona məsciddə olmur ki. Hələ həmin cəmaatdır məsciddə. Niyə 2 azan versən? O boşluğu doldurmaq üçün, aha, nəyə? Cümədən qabaq, məsələn, 4 rükət sünnət. Boşluğu doldurmaq üçün. Yəni, onlarda ümumiyyətlə bidət anlayışı, sünnət anlayışı yoxdur. Hətta sufi təriqətləri var ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin adına hədis uydurmağı icazəli görürlər. Ona görə məsələn, o vaxtı sufi kitablarını oxuyanda hədis oxuyuram. Bu rafislərdə hədis yoxdur. Mən elmin şəhəriyəm. Əli onun qapısıdır. Təsəvvürlə hədis oxuyuram. Mən elmin şəhəriyəm. Bu, indi bu sufilər yazıb. Əli onun qapısıdır. Ömər divarlarıdır. Nə bilim, Abubakır nə idi? Belə, yəni, şey olmur axı. Tutaq ki, rafislərin uydurduğu bir hədisə, yəni hədis uydurmağa, ona görə o cür, tutaq ki, sən nəyi misal gətirdin, Peyğəmbərə salavat deyəndə, əli sinəyə qoymaq. Yaxşı, bu hardan çıxıb? Heç nə, Allahu ələm. Hansı axmaqlardan birisi, yatıb yuxuda görüb, səhər ailib ki, yəni, Peyğəmbərə salavat deyəndə, biraz müridlərə xoş gəlsin də. Yəni ki, mənim şeyxim başqalarından fərqlənir. Bu, maşallahdır. Hə, salavat deyəndə,
əlini sinəsinə qoymaq və götürülüb və belə də yayılıb gedib. Hə, dəlin nədir? Heç nə. Şeyximdən belə görmüşəm və belə eşitmişəm. Qutardım. Şey... Həmşə oxuyanda Fatihə Sürəsin. Bismillahirrahmanirrahim deyir. Fatihə Sürəsin. Kim deyir? Qardaş vardı işte. Həmşəyə deyir. Deyim ki, bəs ehtiyac yoxdur. Bismillahirrahmanirrahim. Ümumiyyətlə, bismilləhi bəsmələni sünnət olan budur ki, bismilləh səssiz deyilir. Daima belə olunmalıdır. Amma istəsə, bəzən səsli deyə bilər. Bəzən. İstəsə. Bu da Fatihədən. Hə, Fatihədən. Amma belə, Bismillah Fatihədə səssiz deyilir. Səhih Buxarıdə... Yox, aydın da ayədir. Kim deyir ki, ayə deyil? O ayənin birinci dəlidir. Gözəl. Necə? O ayəni dəlil gətirdi. Nə, hansı ayəni? Deyir ki, Bismillahirrahmanirrahim sözü Fatihədə birinci ayə. Gözəl. Bax, Fatihədən sonra amin deyilir. Fatihədən sonra ayədə amin deyilir. Yox, o, namazda amin deyilir. Ayədir Qurandan. Yox, ayə. Amma deyildi də səsli. Yəni, bir şeyin səsli deyilib deyilməməsi onun həmin surədən ayə olub olmamağına bağlı deyil. Yəni, təsəvvür, biz namaz... Mən bu dəqiqə etiqad edirəm ki... Bismillah Fatihədən ayədir. Amma amin Fatihədən ayə deyil. Amma amini səsli deyirəm, Fatihəni səssiz. Yəni bunu səsli səssiz deyib deməmək, bunun ayə olub olmamağını etiqad etmək deyil. O demək deyil ki, mən amini yüksəkdən deyirəm və ya amin deyirəm, etiqad edirəm ki, bu Fatihədən ayədir. Yox, Ənəs ibn Məlik. Radiyallahu anhu deyir ki, Allah Rasulunun arxasında namaz qıldım. Abu Bakrın, Ömərin, Osmanın arxasında namaz qıldım. Heç biri namazda Fatihədə Bismillah səsli demirdilər. Fikir ver, heç biri namazda Bismillahı səsli demirdilər. Bu dəlildir ki, deyirdilər, amma səssiz. Aydındır. Bu, Bismillahın Fatihədən olduğuna inanmağa maneçilik öyrətmir. Çünki deyirsən axı. Gəb elə deyək. Sən səssiz namazlarda, daha doğrusu səssiz namazlarda, zöhürdə, əsirdə, nəinki bismilləhi, bütün Fatihəni və ondan sonraki surəni səssiz demirsən, səssiz oxuyursan, yoxsa yox. İndi səssiz oxuyursan deyənə, sən bütün Fatihədəki olan ayələri inkarləmirsən ki və onların surədən olmadığını və s. düzdürmü? Yəni, bunun ona adiyyəti yoxdur.